Dini qurumlarla iş üzrə Dövlət Komitəsi tərəfindən təşkil olunan tədbirdə öncə Azərbaycanın suverenliyi və ərazi bütövlüyü uğrunda canlarından keçən şəhidlərin xatirəsinə həsr olunan şəhadət sənədli filmi nümayiş olunub. Regional seminar müşavirədə çıxış edən dini qurumlarla iş üzrə Dövlət Komitəsi sədrinin müavini Səyavuş Heydərov bildirib ki, bugün Azərbaycanda dini durum sabitdir. Ölkədə heç vaxt dini qarşı durmaya çağırış olmayıb, dini ayrı seçkiliyi təbliğ və təşviq edən qruplar yoxdur. Ölkə qanunları da bunun əleyhinədir. Azərbaycanda həmişə qarşılıqlı etimada və hörmətə əsaslanan mütərəqqi milli mədəni və dini münasibətlər mövcud olub. Məhz buna görədir ki, Azərbaycanın adı həmişə dünyada tolerantlığa nümunə olan ölkə kimi göstərilib. Bu günləri dünyanın xilası əlbəttə ancaq mənəvi dəyərlərin daha da təşviqi təbliği ilə həyata keçirmək mümkündür. Və bu baxımdan bizim də istəyimiz, çalışmamız budur ki, biz bu sərvətimizi hamılıqla birlikdə qoruyaq, onu daha da gücləndirək və eyni zamanda əlbəttə qlobal təhlükəsiz problemlərinə biz bu modelimizlə öz töhfələrimizi verək. Tədbirdə çıxış edənlər dini sahədə maarifləndirmə işinin radikallıqla mübarizənin ən əsas metodlarından biri olduğunu diqqətə çatdırıb. Bildirilib ki, radikal kökləri təmizləmək üçün həmin qüvvələrə alternativ olaraq milli mənəvi dəyərlərimizə əsaslanan model üzərində qurulmuş üslub formalaşdırılmalıdır. Bu model yetişən gənc nəslin öz dəyərlərinə sadiq qalması, milli kimliyinə hörmətlə yanaşması və yad mühitdən qaynaqlanan radikal ünsürlərdən qorunması məqsədinə xidmət etməlidir. Həmin modelin sistemli şəkildə tətbiqi günümüzdə radikalizm meyllərinin zəiflədilməsi, eyni zamanda gələcəkdə baş verə biləcək mənfi halların qarşısının alınması üçün mühüm addım olacaq. Tədbirdə milli mənəvi dəyərlərimizi, cəmiyyətimizi, dövlətimizi zərərli dini cərəyanlardan, radikalizm və ekstremizmdən qorumaq, bu sahədə fəaliyyətin səmərəliliyini artırmaq, müsbət nəticələr əldə etmək məqsədi ilə əlaqəli şəkildə vahid təbliğat aparmağın zəruriliyi vurğulanıb. Elmar Əbülfətoğlu, Yusif Məmmədov, Qusar.